Salam, hər vaxtınız xeyirli olsun, dəyərli Faberlik Gürcistan komandamız. Bu videonu məhz sizin üçün hazırladım. Təbiət qoynundayam, oksigenlə zəngin bir yer və pozitiv enerji. Bu pozitiv enerjidən hər birinizə pay olsun. Və bildiyimiz kimi, qarşıdan möhtəşəm 14 gün müddəti olan 14 saylı kataloqumuz gəlir. Kataloqumuzun çox möhtəşəm və çox gözəl bir aksiyası var. İstəyirəm bunun haqqında sizlərə ətraflı məlumat verim. 21 sentyabr, 4 oktyabr tarixinə qədər Faberlikdə şəbəkənizə məsləhətçi dəvət etsəniz, həmin məsləhətçilər qeydiyyat anından 40 lari pul mükafatı əldə edəcəklər. Həmin 40 lari pul mükafatını necə qazanacaqlar, necə götürəcəklər? Bunun üçün, əgər məsləhətçi bir dəfəlik avto sifarişə düşmədən 100 lari kataloq qiymətinə sifariş yerləşdirsə, bu zaman bildiyimiz kimi şirkətə gələn məsləhətçilər 20% endirim əldə edirlər. 100 laridən 20% endirim çıxacaq və alınan məbləğ 80 lari və çıxılsın bizə verilən pul mükafatı 40 lari. Ödəniş edəcək 40 lari. Bundan əlavə məsləhətçi 100 lari deyil, daha çox sifariş etmək istəsə, bu zaman 125 lari sifariş yerləşdirsə, yenidən 20% endirim çıxacaq və yerdə qalan məbləğ 100 laridən çıxılacaq 40 lari, ödəniş edəcək 60 lari və plus şirkət tərəfindən çox gözəl bir yuyucu tozu əlavə eləyəcək. Və əlavə hədiyə qazanacaq və həmin hədiyəni növbəti kataloqun ilk sifarişində pulsuz olaraq götürə biləcək və bununla məsləhətçi həmçinin birinci addım hədiyəsini qazanmış olacaq. Hər kəsə uğurlar və bol şanslar. 14 saylı kataloqda bol-bol şəbəkənizə məsləhətçilər, sizə sadiq insanlar arzulayıram. Arzu edirəm ki, bu şirkətdə ən yüksək zirvələri tutasız və böyük şəbəkəniz olsun, böyük uğurlarınız olsun və biz uğurlarınızı qeyd edək. Bütün komandama uğurlar arzu edirəm və yeni məsləhətçilər arzu edirəm.